Yani Asya ölkələrindən davam elətdirəcəyik. Asya ölkələrindən. Bunlar ikisi Pakistan, Hindistan, Pakistan, Afganistan, Müslüman ölkəsi, bir Hindistan. Hindistan'da birisi de Şamanizm dinine serfenimiz işte şey. Neyse, dəxli yoxdur. Deməli, gəldik. Əvvəlcə dərs haqqında sizə bir məlumat verim ki, İkinci Dünya Müharibəsinin sonunda Hindistan'da Milli Azadlıq Hərəkatı genişlendi. Yani Hindistan, yox, İngiltere Hindistan'a dominion hüququ verdi, məcbur oldu dominion hüququ verməyə. Yani özünü idarə hüququ verdi. Dini məzhəbinə görə Hindistan ərazisində iki dənə dövlət meydana gəldi. Biri İduizm dinine mənsub olan Hindistan ve diğer de Müslümanlardan ibaret olan Pakistan devleti meydana geldi. İkinci Dünya Muharibəsindən sonra. İkinci Dünya Muharibəsindən sonra Afganistan ise elə monarxi üsuluna idare olunan geride kalmış neyse, bədbaxt bir ölkəydi Afganistan. Hələ də elədir elə. Hələ də elə bir monarxi dövləti. İndi gəlir birinci Hindistanla başlayaq. Deməli, İkinci Dünya Müharibəsi qutarandan sonra 1747-ci ildə uzun müddətli mübarizə nəticəsində deməli Hindistanda İngiliz ağalığına son qoyuldu. Dini məsuliyyətinə görə Hindistanda iki dənə dövlət meydana gəldi. Biri Hindistan, diğeri Pakistan. İndi birinci Hindistanla başlayaq. Deməli, Hindlilər Cevahirlər Nehru başda olmaqla müvəqqəti hökumət təşkil etdilər. 1947-1947-ci ildə Cevahirlər Nehru başda olmaqla müvəqqəti hökumət təşkil etdilər. Amma bu da tam azadlıq demək deyil daha. Hələ bu müvəqqəti hökumətdir. Müvəqqəti. Deməli, bu tam azadlıq deyil, amma azadlığın əsasıydı bax. Tam azadlıq olmasa da ingilislərdən, amma bu azadlığın əsasının qoyulması idi. Elə ilk illərdə bu iki dövlət Pakistanla Hindistan arasında bir-birinə qarşı ərazi iddiaları meydana gəlməyə başladı. Deməli, Kəşmirə sahib olmaq uğrunda 1948-ci ildə Hindistanla Pakistan müharibəyə başladılar. Və əldə olunmuş razılığa görə şimal-qərbi şimal-qərbi Kəşmir Pakistanın geri qalan ərazisi isə Kəşmirin geri qalan ərazisi isə Hindistan nəzarəti altında qaldı. Amma halal olsun ki, Pakistan şimal-qərbi Kəşmir heç olmasa ara verdi. Amma bir şey var, ha, Kəşmir sonralar bu iki dövlət arasında qanlı toqquşmalara səbəb oldu. İndiyin özündə belə. Təxmini bir il bundan qabağın söhbətidir. Bu virustan qabaqçı söhbət. Hindistanla Pakistan arasında yenidən müharibə alınırdı. Az qaldı. Ha. Kəşmirə görə müharibə olacaqdı. Nəsə son anda müharibənin qarşısı alınabildi. Pakistanla Hindistan arasında. Deməli, Pakistan Kəşmir məsələsini beynəlxalq səviyyədə həll olunmasına çalışır. Və Kəşmiri, belə deyək, Hindistan tərkib hissəsi kimi tanımır. Çünki Kəşmirin tamamı demək olar ki, müsəlmanlardan ibarətdir. Deməli, 1950-ci ildə, 57, 50-ci ildə Hindistan Respublika elan olundu və Konstitusiyaya görə Hindistan dövlət quruluşu Federativ Respublika idarə üsulu isə parlament. Quruluş Federativ idarə üsulu parlamentdir. Hindistanın daxili və xarici siyasətinin əsas prinsiplərini elə Cevahirlər Nehru tərəfindən hazırlanmış Nehru xətti təşkil edilir. Yəni bu Nehru xətti nədir? Nehru xəttinin mahiyyəti hərbi bloklara qoşulmamaq, yəni nə NATO-ya, nə Varşava müqavilə təşkilatına, heç bir hərbi bloklara qoşulmamaq, sülh və əməkdaşlığı müdafiə eləmək, bir də milli iqtisadiyyatı planlı şəkildə inkişaf elətdirmək. Əsas Cevahirlər Nehru xətti siyasəti bundan ibarət idi. Deməli, 1961-ci ildə Hindistan yarımadasının cənubunda yerləşən və Portuqaliya işğalı altında olan Goa, Diu və Daman Hindistana qaytarıldı. Goa, Diu, Daman. Üç şəhər Hindistana qaytarıldı. Hindistan Respublikası çox millətli, dini məsuliyyətinə görə rəngarəng, kənd əhalisinin üstünlüyü təşkil elədiyi ölkədir. Amma çox mundar ölkədir.
Buna görə də bu respublikada tez-tez milli və dini zəmində münaqişələr baş verir. Və Pəncabda Siqx icması yaşayır. Siqx icması. Və bu Pəncabda yaşayan Siqx icması da müstəqil Siqx dövlətini qurmaq üçün mübarizə aparır. Mübarizə aparır. Amma ki, mübarizəni düzgün aparmır da. Bu Siqx icması öz dövlətini qurmaq üçün terrordan istifadə edir. Terror hadisələri təşkil edir. Elə bax yaxın dövrlərdə 90-cı illərdən başlayır. 90-cı illərdə həmin bu Siqx icmasının terroruna qurban gedənlərdən İndira Qandi oldu. Yəni Hindistanın baş naziri İndira Qandi onların terroruna qurban getdi. Sonra İndira Qandinin yerinə onun oğlu Razif Qandi seçildi. Baş nazir Razif Qandi də terrora qurban getdi. Yəni bunlar Siqx icmasının qurbanı oldular. Düzdür, əhalisinin sayı 1 milyardı keçir Hindistanın. Yəni bilirsiniz bu göstəriciyə görə Çindən sonra ikinci yerdir. Birinci yerdə Çindir, sonra ikinci yerdə Hindistan. Hər ikisinin əhalisi 1 milyardı keçir. Hindistan əhalisinin 300 milyonu kasıbçılıq içində yaşayır. 300 milyonu kasıbçılıq içində yaşayır. 250 mindən çox adam oxuyub yazmağı ümumiyyətlə bacarmır. Ümumiyyətlə ha. 250 min adam yox, milyon. 300 milyon kasıbçılıq içində yaşayır. 250 milyon insan da ümumiyyətlə mən min nə idi? 250 milyon adam təxmin olaraq 250 milyondan biraz da çox adam oxuyub yazmağı ümumiyyətlə bacarmır. Amma ki digər gör ki Hindistan demoqrafik üstünlükdən istifadə eləməklə Hindistanı dünyanın ən qüdrətli dövlətləri sırasına daxil eləmək üçün mübarizə aparır. 300 milyon kasıb, 250 milyon da oxuyub yazmağı bacarmır. Sən ən qüdrətli dövlətlər sırasına daxil olmağa çalışırsan. Çox gürültülü bir şeydir. Amma bütün çətinliklərə baxmayaraq Hindistan yenə də Cənubi Asiyada aparıcı mövqeyini saxlayır. İqtisadiyyatın liberallaşmasıdır, xarici kapitalın geniş cəlb olunmasıdır, özəlləşdirmədir, onun inkişafının başlıca meyilləridir. Cənub Pakistana. Bayaq dediyim kimi Pakistan 1947-ci ildə qurulur. Deməli, Pakistan Konstitusiya əsasən federativ respublika elanı olunur. Bax, birinci olaraq federativ respublika elanı olunur. Yadınızda saxlayın. Sonra İslam Respublikası olacaq. Birinci olaraq federativ respublika elanı olunur. Dövləti qurucusu Məhəmməd Əli Cinnə olur. Məhəmməd Əli Cinnə ölkədə torpaq vergi islahatı həyata keçirir. Hərbçilər tərəfindən idarə olunan Pakistan 1962-ci ilin martında prezidentli respublika olur. 1962-ci ildə prezidentli respublika. 1970-ci ildə ilk dəfə parlament seçkiləri keçirilir. İlk dəfə 70-ci ildə keçirilir ha parlament seçkiləri. Dövlət qurulandan 23 il sonra seçkilərdə qələbə qazanan Pakistan Xalq Partiyasının PXP Post Patrul Xidməti dövrəyə bu. Pakistan Xalq Partiyasıdır. PXP. Pakistan Xalq Partiyasının lideri Zülfüqar Bxutto deməli mülki hökumət təşkil edir. Hətta Hindistanla həmsərhəd olan Şərqi Pakistanda 1971-ci ildə Hindistan ordusu müdaxiləsi ilə müstəqil Bangladeş dövləti qurulur. İndi yadınızda saxladınız. Bangladeş dövləti qurulur 1971-ci ildə Hindistanın müdaxiləsi ilə daha deməli Pakistan Xalq Partiyasının dövründə baş nazir də Zülfüqar Bxutto da olur. Deməli təbii ki Pakistan məcbur olur onun Bangladeş dövlətinin müstəqilliyini tanıyır. Hakimiyyətdən sui-istifadə eləməklə günahlandırılan Zülfüqar Bxutto güya ha. Güya ki hakimiyyətdən sui-istifadə eləyir və general Ziya Ülhəq tərəfindən hərbi çevriliş nəticəsində devrilir. Ziya Ülhəq Zülfüqar Bxutto-nu devrilir. Ölkə İslam Respublikası elan olunur. İslam olur. Pakistan İslam Respublikası. Yeni hökumət cəmiyyətin sosial-iqtisadi həyatını İslamlaşdırmağa çalışır. Amma Ziya Ülhəqqin təyyarə qəzasında həlak olması bu işi yarımçıq qoyur. İslamlaşma meyilləri dayanır müvəqqəti olaraq. Ziya Ülhəqqin təyyarə qəzasında həlak olması.
Parlament seçkilərində bu səfər qələbə qazanır yenə Pakistan Xalq Partiyası. Amma Pakistan Xalq Partiyasının lideri bu səfər Zülfüqar Bhuttonun qızı Benazir Bhutto olur. Və bu dəfə baş nazir seçilir Benazir Bhutto. Yeni hökumət təbii ki ölkədə demokratikləşmə, yəni artıq islamlaşma yox, ölkədə demokratikləşmə, ondan sonra əhalinin vəziyyətini yaxşılaşdırmağa dair tədbirlər planı irəli sürür. Amma müxalifətdə olan İslam Demokratik Alyansı partiyası onun bu hərəkətindən xoşu gəlmir. Apardığı siyasətə qarşı çıxırlar və istefasını irəli sürürlər. Ölkədə ixtişaslar başlayır, üsyanlar başlayır. Benazir Bhutto istifaya gedir. Benazir Bhutto istifaya gedəndən sonra bu səfər hərbi çevriliş nəticəsində General Pərviz Müşərrəf hakimiyyətə gəlir. O deməli 2001-ci ildə prezident seçkilərində elə Pərviz Müşərrəf qalib gəlir. Deməli, amma ki 2009-cu ildə prezident seçkilərində yenidən Pakistan Xalq Partiyasının lideri, Pakistan Xalq Partiyasının lideri Asif Əli Zərdari prezident seçilir. Asif Əli Zərdari. Pakistan, elə bil ki, Pakistan Xalq Partiyası elə bil Pakistanın belə deyim, doğma partiyası kimi də. Hər dəfə çevriliş nəticəsində getsələr də sonradan yenidən hakimiyyətə gəlirlər. Asif Əli Zərdari prezident seçilir. Pakistan İslam Respublikası təbii ki, Cənubi Qərbi Asiyanın qüdrətli dövlətlərindən birinə çevrilir. Əhalinin sayına görə dünyada 6-cı yerdə daha əhalisinin sayına görə. Dünyada 6-cı yerdədir. Təbii olaraq ki, Pakistan Azərbaycanla çox yaxın dostluq əlaqəsi qurur. Hətta Türkiyədən sonra Azərbaycanı tanıyan ikinci dövlətdir. Birinci Türkiyədir, ikinci Pakistandır, müstəqilini tanıyan üçüncü Rumıniyadır. Azərbaycanın müstəqilini tanıyan. Ölkələrimiz arasında müxtəlif sahələri əhatə edən sıx dostluq və qardaşlıq əlaqələri var. 90-cı illərdə deməli Pakistanın məşhur bir alimi var. Əbdülqədir xan. Əbdülqədir xanın başçılığı altında mütəxəssislər işləyib nüvə silahı hazırlayırlar. Mütəxəssislər. Əbdülqədir xanın başçılığı altında alimi, dahi alimlərdən biridir. Nüvə silahı hazırlar. Pakistan nüvə silahlarını Türk İslam dünyasının ən məşhur şərikətləri olan Sultan Məhmud Qəznəvi, Əmir Teymir və Babur Şahın adlarından qoyub. Deməli, Sultan Məhmud Qəznəvi, Qəznəvilər dövlətinin hökmdarı, Əmir Teymur, Teymurlər dövlətinin hökmdarı, Babur Şahsa... Babürlər. Nə? Babürlər. Yox. Dehli Sultanlığının yerində hansı dövlət meydana? Ay sağ Babur Şahın adından adlandırırlar. Çünki o dövrdə Hindistanda ancaq müsəlman dövlətləri mövcud idi. Gələk indi bu bədbəxt Əfqanistana görə bəzi Əfqanistanda nə baş verir? Deməli, 20-ci əsrin 50-ci illərində Amerikanın bir də İngiltərənin ölkənin iqtisadiyyatına fəal mühür eləməsindən Əfqanistanda kapitalizm inkişafı bir qədər sürətlənir. Bir qədər. Ölkədə demokratik uğrunda hərəkət canlanır. 1964-cü ildə konstitusiya qəbul olunur. Siyasi partiyaların qurulmasına icazə verilir. Qapalı səs verməyə keçirilir. Bir də qadınlara səs vermə hüququ verilir. Qadınlar da səs verə bilir. 1973-cü ildə hərbi çevriliş nəticəsində monarxiya devrilir. Və Əfqanistan Respublika elan olunur. Tezliklə SSRİ, ondan sonra İran, bir də Səudi Ərəbistanından sıx dostluq əlaqələri qurulur. 1978-ci ilin aprelində Kabildə dövlət çevrilişi baş verir. Dövlət çevrilişi nəticəsində hakimiyyətə gəlir Əfqanistan Demokratik Respublikası partiyası və Əfqanistan Demokratik Respublika qurduğunu elan eləyir. Yəni, Sovet rejimi qurulur burada. Sovet, sosializm rejimi qurulur. Yeni hökumət Sovet nümunəsində təbii ki, sosializm cəmiyyəti qurmaq məqsədində bir sıra islahatlar keçirir. Sonra mülkədar torpaqları müsadə olunub, kəndlərə pulsuz verilir. Qadınlara, kişilərə bərabər hüquq verilir. Pulsuz ibtidai təhsilə keçirilir.
av maçı hakim partiya daxilindəki ziddiyyətlərin kəskinləşməsi siyasi çevrilişə gətirib çıxarır. Deməli, Əfqanistan Xalq Demokratik Partiyasının lideri Nur Məhəmməd Tərakinin rəqibi Hafizullah Əmin Nur Məhəmməd Tərakini devirir. Hafizullah Əmin. Və 1979-cu ildə SSR Əfqanistana ordu yeridir. SSR Əfqanistana ordu yeridir. Hakimiyyətə Babrək Karmal gəlir. Babrək Karmal. O sosializm qurma xəttini davam eləyir. Sovet qoşunlarının təcavüzü təbii ki, beynəlxalq ictimai tərəfindən etirazla qarşılanır. Əfqanistan müharibəsində Sovet hakimiyyəti məğlub olur. Və 1989-cu ildə ordusunu Əfqanistandan çıxardır. 10 ildən sonra ordusunu Əfqanistandan çıxardır. Amma ki, bu da heç də Sovet ordusunun Əfqanistandan çıxması gözəl olmadı. Ölkədə siyasi vəziyyət xeyli pisləşdi, gərginləşdi. Ölkədə vətəndaş müharibəsi gücləndi. Vəziyyəti sabitləşdirmək, vətəndaş müharibəsini dayandırmaq üçün iqtidar müxalifət qüvvələrinin iştirakı ilə koalisiya hökuməti qurmaq barədə təşkilat irəli sürüldü. Amma ki, bu tədbirlər bu ölkədə daxili vəziyyəti sabitləşdirə bilmədi. 1995-ci ildə Əfqanistanda hərbi çevriliş nəticəsində İslamçı kimi tanınmış Taliban hərəkatı ortaya çıxır. Ortaya çıxır və 1999-cu ildə həmən bu talibancılar ölkənin bütün ərazilərini nəzarət eləməyə başladılar. Amma 2001-ci ilin sentyabrında Amerikada törədilən o faciəli terrorda, ekiz qüllələrinin vurulmasının terrorunda Üsama Bin Ladenin bir də Əl-Qaidənin əli olduğu nəzərə alınaraq həmən bu talibanlara qarşı mübarizə başlayır, müharibə başlayır. Çünki niyə görə? Üsama Bin Laden Əfqanistanda gizlənir. Amerika bir də onun müttəfiqlərinin hərbi əməliyyatlar nəticəsində Taliban rejimi süqut eləyir. Həmid Kərzayı olur Əfqanistanın prezidenti, Həmid Kərzayı. Növbəti prezident seçkilərində də Həmid Kərzayı qələbə qazanır. O demokratik qüvvələrin köməyi ilə vahid demokratik Əfqanistan uğurda mübarizəyə başlayır. Amma hazırda ölkədə vətəndaş müharibəsi indin özündə də davam edir. Əfqanistandakı təhlükəsizliyi təmin edən qüvvələr arasında Azərbaycandan olan hərbiçilər də iştirak edirlər. Amma ki, Əfqanistan elə bədbaxt ki, bədbaxt. Vəziyyəti ağırdır. Deməli, bu da belə.